Babaşın oynatsın tipine babaya. Bla, qabaqda rəqib gəmi var. Bla, bla. Ay bla, niyə LGBT bayrağı qoymusan? Nə kayf sandıqlar. O qədər temalar ciddiyarsan, sizcə bayrağa salışaq. Vabşam, oy bla, başıma gəldi. Cundur pöp, bax ya. Cundur səni. Nəysə, vabşam, bununla yarım saat döyüşəcəyin, deyə. İntro hələ də baxsan sürəksində. Bu mahnının eş... Onu deysən. Bu şey, göt ağrısı mahnısı. Bu mahnının eşdən bə üstünə qasıb ölmək istəyirəm bunu. Çi-çi, vardin çiblet. Oş, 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 grill rejiminə keçdi. Aa, et çox yandırır. Altı nəfərlə döyüşəm, köməliyində. Haa, onlar yüngüldür. Haa, canım yüngüldür, öləcəm. Altı nəfər niyə sən suya gələr? Abi, yaxdan mənə gələrdilər, ahullar. Ay, sənin də bləd. Bu önlüyünə dolu. Meyvə yiyin, amıq, meyvə yiyin. Maman nəzədir, qaqaş? Sağlığa xeyirdir, meyvə yiyin. Ay, səni düz kəlləmə atdı ala şeyi. Bundan ötürü gəlmişdim, hala dirilib. Hələ... Gəlmişdim, qaldırmağa getdim mənə. Ət-ət-ət-ət, qayt gəmiyə, qayt. Xiyara bax. Ağla buzdurlar. Əsəbləşmə, amıq. Güllə yerindənəm, babaş. O, qaqaşın yanı, dayının yanı. Dayının yanı nədə, hala? Bu tanım buradadır. İlan öldürdüm random. Niyə? Random qastığı yerdə. Bu soxa çox da nə məcbur idi. Donuz var ortaqda, vurma gözdən öldəsin. Aa, ortaqda. Oy, bula, oy, bula, buladır. Donuz cici. Bax, görsünüz, tək dalaşıram bunlarla. Uff. Oy, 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 götüm yandı. Mən qaldırın, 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 uzaqdayım. Özüsün, çil fırlanır. Daşın üstündə yaxşı da bu arada. Daşın üstündə çıxanda şeylənmir. Üstündə tullanamır. Şey, öldürdüz, öldürdüz. Nice. Ətbağa bir dənə bıçaq qoydum, öldü. Uşaqlar, sandıqlara baxın ətrafdakı. Aha. Sandıqları görürsünüz, yığın gəmiyə. Hamısını ortaya yığın. Yox, yox, hamısını ortaya yığın birinci. Nəyə görə deyirəm, burada bəzilərini sandığın içinə qoymaq olur. Bu psikot da dola bu. Şey sandıq deyilə, o kül sandığı. Partlayan, keçənə apardığımız. Hə. Hə, onu amsın ortaya aparın, nəyə görə deyirəm. Buna baxın, belə kəllə görmüşdünüz, epik. Qoy gəlim, hanı? Ən epik kəllələrdəndir bu. Bundan çıxdı? Hə. Hə, bu sandıq bizə lazımdır, nəyə görə? Hə, o sandıq partlayan sandıqdır. Test of rates, hə. Onu gəminin ucuna keçən əfək kimi qoyuruq. Uşaqlar, xırda-xırda loot olacaq, ona diqqətli olun da, yəni o loota. Bəli, bəli, bəli. Ən sevdiyim şeylərdir o xırda-xırda. Sən bu skeletlər o sandığın içində qoyursan? Hə, elə bil ki, sandığın içində 3 dənə loot qoymaq olur, əgər şey sandığıdırsa, boş sandığıdırsa. Mən niyə görə onu bayaqdan qoymağa çalışırdım, amma alanı bilinmirdi. Orada elə bil üstünə qoyanda şey var da, orada işarə gəlir ki, place, yoxsa qoya bilmirsən. Yox, yox, baxın. Adada olmalıdır bir-iki dənə də bir şey. Qaq, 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 mən çox pis oturlandı, belə sıçradı o yüzdə bu yüzdə, fırt-fırt elədi. Hər bir daşın dibinə. Əslində pis o, belə baxanda. Əsas şeyləri götürdük, xırdıq. Ay bilə, şeylər gəldi bu, Mıx Məhməd. O kimdir olan? Sən can. Ənəm, indi düşündüm adını, ölür. Asan ölür özdə. Çox belə dəyişət bir şey deyil. Burası bunun içindən də loot çıxa bilir bəzən. Bunun içindən qəşək loot çıxır, baxalı loot. Burası da çıxdı mı, görün bu dəfə? Yox, çıxmadı. Yox, çıxmadı, eb yox, getdik. Adada nə qədəm çox qalsaq, o qədəm çox düşmən gələcək, ona görə də şey eləyin. Ay, partir bunlar, yoxsa nə yiyir, nə varır? Paltar da çıxmadı bundan. Siz lazım deyil də, ay. Paltar çıxıbsa şey, işarə gəlməli idi ki, şey, filan şey, əkibid. Yəni, verildi də. Gəmini bəlkə bir az yaxına çək, çox uzaqdır. Yox, şey, sahilə atın, sahilə atın. Harpunla götürmək olur şeyləri.
Hə, xəzinələri. Hə, bildim. Bayaq deyirdim o nə epoxa gəlir. Onun üstünə bunu iynəsi vururam. Sahilə atın hamısını, amma biraz şeyə suya yaxın. Ay yox, et çox uzaqdadır. Gəmi eləmək olmayacaq. Nəysə, yox. Bir şey düşünərik. Gəmi belə eləyək. Mən gedim gəmini yaxınlaşdırım. Siz şey eləyin. Bir-bir gətirin onları sahilə. Fəhlləri, fəhlləri. Göz açıq. Belə, səhv sağ ol. Gəl xırt-xırtla. O yüzden. Ay, saxla, ay, saxla. Ay. Girdi, hə? Girdi. Nə girdi amma? Ev yox, təmir eləyərik. Biraz arxaya verməlisən özdə. Gəlmə aşağı gedir, Allah, nəfər təmir eləyərik. Bircə dənə deşik oldu. Görün sən can, əlindəki partiyan deyil ki. Mən baxamıram. O, yox, onu at şey aşağıya. Neyse, mən istədiyim qədər planlaşdırdığım kimi olmadı. Gözləyinə, gəmini fırlamalıyım təzdən yaxşı. Eyb yox, siz gətirin yavaş-yavaş gəmiyə. Ayda, daşı tullanmaq olsaydı, Bir dənə kapstandan kömək elə də mənə bu dəmiri qaldıraq. Mən? Hə, qaldır gəmi şey, dəmiri. Amma gözlə görürüm, gəmi deyəsən özü fırlanır. Gözlə, lazım deyə deyəsən. Gəmi özü fırlanır, gözlə. Amma yox, lazım olacaq sətək, qaldır. Gəmim dən get götür də, gəminin qabağını, düz şeyin qarpının altında. Buna dələ bənim şəhərək dəm ola birək də. Stres var idi, orada götürmək olmuş stresi. Olur, onu da götürsəm, prosto incəlik lazımdır. Gəminin altı. Sən ver, mən götür. Ay, o, yaxşı, bunu da olar, yaxşı işinə. Sən ver, mən götürüm onları. Verirəm. Bu da olmasa verirəm. Ona da gedir indi, götürürdü onu. Götürün bunu. O gəmin altına saldıq, tapamadım. Ben gördüm, gedirəm götürməyə. Qoy bunu mən də yoxlayım, sevdim. Bir dənə çəkil mən də yoxlayım. Ta işə keçdi. Nə olardı ki? Nə biləm, day sən deyəndə keç çatdı mənə. Uşağın ürəyində qaldı, gözlə atıram bunu. Götür onu, götür ucunda, gözlə qoy, götürüm ucundakini. Neyiz, gözlə gedin buna, bunu atırımı sən gətir. Yox, eləmə, nə olar eləmə. Qoy yerə sandığı. Şey, aşağı salmayın. Aşağı salmayın, çünki aşağıdan qaldırmaq var bir də. Qaldırın kapsını. Tak, biriniz söndürün şeyi, yanmış sandığı. Mən dənə işarə qoyum, hara getməliyik. Ayda, yaxında arda ot post var. Su üçün hər dəfə düşmək. Nəsə, 90 dərəcə sola. Su şeydir. Nədə var? Hədə o paçok. Hədə gözləyin. Əb yox, şey, qulaq az. Bir az keçəndən sonra qabağına şey çıxacaq. Dəniz qızı yoxdur, quyruqlu. O düşəcək, ona yaxınlaş, F-i vur, gəmiyə qaytaracaq səni. Dəniz qızı qaytarır. Dəniz oğlan... Normalda yeməli deyil o. Yox. Dəniz kişisidirsə onda... Dəniz kişisidirsə onda qaldırıram bayrağı. Yox, burası lazım deyil. Yox, eləmə elə şeyin o. Öndər, ay, dəyəsən, aç. Ay, bilə, ay, yox! Hazır olun, gəmi etkimi. Look! Oy, bilə, bu nə tər idi, ola? Nə qoydun amma? Ay, bilə, sənin də sənin, bilə, qaldırın əsr şeylər. Mən benzə bu yananını satarım, yananını. Prosto kimi satacaq? Ay, yox, satma, lazım deyil. Satma. O cındırı isə pul versən şey olacaq, satma, bura deyil. Onları da belə qoydum yerə, qoydum yerə. Səhv çatmışıq, hə. Səhvdir, mən bunu görmədim, xiyarın taxtalarını. Qoy onu gəminin uzuna, haradaydı sonra. Gözlümdən gəmi fırlansın prosto. Belə deyim də, satmaq üçün outpostlara getməliyik, bu da outpostlardan biridir. Sandıqları... Galeons. Hə, Galeons Grave Outpost. Gəmiləri uca tərəf yığın. Ey şeyləri, sandıqları. Buradan apalım. Yağış dayandı. Yox.
Ay bilə, ay bilə, ay bilə, səhv getdim, ala bilə, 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 yoxsa. Gəlmir axı içəriyə. Vəsa da indi dayı çatdıq. Belə nəsə dəydi uşaqlar. Ay eləmədə. Qırıldı nəsə. Yenə vurdu sandım, baba girdi. Qırılsa gedin təmir edim. Amma qaşaq yerdə dayandıq, buna bax, burdan atsan. Qırılmıyor, bəyə işinə qırılmıyor. Qırılmayacaq, yox, yaxşı dəydik. İki dən yumuşaq qayanın arasında dəydik. Nəsə mən götürdüm. Hə, götür elə çölə at burdan, yer at. Bax, yo yo, bax, bax, sahilə atırıq burdan, sən də götür oradan. Sahilə at oradan. Əhədə apar sat səndə. Kimə satıram bunu, Golden'a yerinə? Hə, Golden'a, hamısına Golden'a, bir dənə şeydən başqa. Orada üstündə qızılı daşqaş işarəsi olanı. Bir də başlarda. Başları da şeyə satırıq, hə, qadına. Ayda düşdüm. Eyb yox, sən, siz gedin satın, mən düşürürəm. Ay, satırıq. Amma birinizi rage satardınız, gərək, o adam həyatını qaraldır. Nəyi satamısan? Qapalı sandıqların içindəki çıxardıb əşyaları satmalısın. Hə, bunlar başqa yerə satılır da, çünki səhv yerə gətmirsən. Ona baxın, bunların hərəsi nə qədər verəcək? Qəpik quruş. Mən elə bildim, çox verəcək. Amma bu level çox artırır. Bunları başqa yerə satmaq lazımdır. Bunları buradakı qıza satmaq lazımdır, bax. Bax, sən getsən, babaş, o tərəfdə. O qıza satmaq lazımdır. Bax, belə sandıqları oradakı qıza satsın. Bu satanmıram. Yerə qoy, yerə at. Hə, onu da apar o tərəfə. Babaş qoy. Babaş. Ay, səhv getsən, babaş, bura, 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 bura. Dönün sola, bir də sola yenə. Birinci qıza. Ay, sağ ol, ona satın. O Merkant Alyansıdır, Tacirlər Alyansıdır. O birisilər qızılçılardır, qızıl mədənçilər. Burada ondan bir dənə də var, bir dənəsini apar, satın. Dostuna da atar. Hə, o başqa şeydir, onu gəmi yapar, o storage-dir, o bizim üçün lazımdır. Kim gətirmişdi bunu? Sən. Aa, mən uşaqlar, əlim uyuşdu. Hə. 10 min, ona baxın, kərləyə baxın, 10 min pul verdi. Aaa. O şeydir, o ən yekə kərlə vardı, sadə göstərdim, bax oydu. Kul kərlə. Abi, mənim əlim tutmuram ki. Oğlum niyə? Hə, bax burada bir dənə bu ritual school var, bir də o kitab. Onu ortaya qoyun bura. Onun ikisini başqa yerə aparmaq lazımdır. İndi göstərəcəm hara. Burada Asian Outpost olmalıdır. Gözdə görürüm. Tabi yerə qoymazlar axı. Ay belə, babaş, tıp şey oldu burada, nə olar. School keep deyir, görəsən onu. Babam, bu, Septim. Bu Forest siz oynayanda da belə idi. Belə babaş dəxilsiz birdən ortada nəsə deyirdi. Kitab yerə qoymazlar. Nəysə gəl beni o, o vurdular. Uy da vurdular. Tabii. Aa, o şeylərdir, o skeletlərdir, öldürün. NPC-dir. Hə, vəsio Jabron'da. Öldürmək istəyirdiniz kakrazı, öldürün. Burası bir nəfər təmir eləsin gəmiləri. Mən təmir eləyə bilmirəm. Çıx mən vurum, sən təmir elə. Okay. Uy, bu üçünü nətər atdımsa heç bir də dəymədi. Dördünü belə. Yapışdırdım. Nəysə, onları boş verin, onlardan loot çıxmır, bir şey çıxmır. Ay yox yox, ona deməkdir, döy oğlu, döy oğlu. Yapışdırdım. Amma, hə. Hə, üstümüzə sürür. Hii, girdi. Oh, qəşə lootlar var, sözümü geri alın. Yaxınlaş, nə, sağa götürün biraz. Hə, kim, götürün deyəndə kim baxır ki ona? Hə, biriniz götürün də, brad. Ay bilə, biz niyə belə göydəyik onlar aşağıda? Bu şeylərə görə. Bomba qutardı, bomba. Şeydən var, qırmızı baçoqdan götür. Qırmızı baçoq var ya aşağıda. Hə, var var burada, cəm şeydə də var. Qoydum. Qəşək. Gəlmirlər. Gəlmirlər, altın, biz gələcəyib, yox. Fırat, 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 fırat. Baxır o şey. Hə. Mən baxıram. Və batdılar. Qoy, batsından lootlarını götürək. Hə, son vuruş babat olduğunda. Aslında biz də batırırlar. Gözdə görürüm, harda da deşik. Hə, da. Eşdiz qələbə mahnısını. Qoymaq mahnısı. Skull keep deyir.
Skull Keep başqadır. Skull Keep şeydir. Dəyəcəyik ya, dəyəcəyik. Onlara dəyməyəcəyik, ola bilməz. Yox, demə ki, yox! Dəyəcəyik. Adaya dəyərik. Ay bilə, yelkəni salmalıydıq. Bilə, yox. Babaşı, o niyə attın çox? Hansı ümidlə atmışdın? Bəlkə dağı qırar ha falan. Dayan, biraz götür sola. Dayan. Biraz sola götür. Götürürüm. Abi bilə, gəmi fırlamasın bir yerində. Of, şu, qəşək fırlandı. Uşaqlar, lootlara kömək eləyin, götürün. Bir nəfər kömək eləsin, gəlsin. Kim atır onu? Mən atıram, götürün, lootun ucundan götürün şeyi, qarpunun ucundan. Hə. Ay, sağ ol. Götürün. Basa, qabaqda rəqib var. Yəqlala, tez ol. Qabaqda rəqib var, bilə, şeylə. Gəlir, uğraşdı, gəlir. Uzaq dursun. Yo, eləmə! Sən gözü mən deyim ki, pis bro. Pis bro. Pis, sorry. It's friendly. Babaş qorxutma atışıydı qaqa. Hə, babaş sənə qədər loot var idi, indi satsaydıq. Görsən, mən ne edim, onu özü görmürsən, deyir no peace. Vurdun da ona görə, birinci sən vurdun, ona görə no peace. Mən vırmadım onları, mən prosto suya vurdum. Hə, sən uzaqdan onlar tərəfə vurdun da, gözləri qorsun söhbəti deyil. Günümüz normali başlamışdı.